Azərbaycanda xüsusi karantin rejimi davam edir və koronavirus pandemiyası bitməyib. Bu səbəbdən də ara məsafənin saxlanılması və qoruyucu vasitələrdən istifadə hələ də aktualdır və müşahidələrimiz onu deməyə əsas verir ki, maskalardan istifadə edənlərin sayı artsa da sosial məsafə və ara məsafəyə, o cümlədən fiziki məsafənin saxlanılmasına diqqət edənlərin sayı azdır. Şəhərdə əhalinin sıx olduğu yerlərdə xüsusilə karantin rejiminin tələblərinin qorunması zəruridir. İnsanların bir-biri ilə ara məsafə saxlaması, birbaşa təmasdan çəkinməsi virusun yayılmasına zalda bilər. Amma təəssüf ki, aparılan müşahidələr heç də buna əməl olunmadığını göstərir. İctimai nəqliyyatda isə məsafə saxlamaq mümkün olmadığından maskadan istifadə mütləqdir. Bu, Dünya Səhiyyə Təşkilatının virusa qarşı mübarizə haqqında yeni tövsiyələrində də göstərilir. Qapalı yerlərdə maskadan istifadə edilməməsi inzibati məsuliyyət yaradır. Eyni zamanda bu, ictimai qınağa səbəb olur. Çünki yüksək yoluxma ehtimalı olan xəstəliklərə bir insanın məsuliyyətsiz yanaşması çox sayda vətəndaşın da həyatını riskə atır. Xəbərdarlıq edirik, xanım. Bizə əhatə edən, yəni tanış bilişlərə xəbərdarlıq edirik ki, yəni istifadə edin, sizin sağlamlığınız üçün zərurdur. Çox hallarda yox. Məsələn, indi özümüz özü saxlaya bilmirik. Məsələn, bəli, riayət etməyə çalışırıq. Əlbəttə qınayıram. Özünü də başqalarını təhlükə atar, əlbəttə. Əməl etməlidirlər, mütləq əməl etməlidirlər. Hamısı əməl etməlidir, uşaqdan böyüyə kimi. Maska taxmayanlara bax, rast gələndə, ictimai nəqliyyatda, marketlərdə onları qınayırsınız mı? Deyirik ki, nə deyirlər, onu eləmək lazımdır. Karantin rejiminin qaydalarına əsasən insanlar arasında məsafə ən azı 2 metr olmalıdır. Həkimlər ara məsafəsi saxlamağı və maskadan istifadəni koronavirusdan qorunmağın ən effektli üsulları hesab edirlər. Alimlərin dediyinə görə peyvənd taplana qədər koronavirus hələ uzun müddət bizimlə olacaq. Onunla ən yaxşı mübarizə isə həyat tərzimizi yeni şəraitə uyğunlaşdırmaq, sadə qorunma qaydalarına əməl etməkdir. Nailə Sənova, Rüfət Ələkbərov, CBC.